Ukrayna müharibəsinin 4-cü ilində bütün dünyanı eyni sual düşündürür. Putin növbəti hədəfi kimdir? Bu il Avropanın aparıcı rəsmiləri, kəşfiyyat qurumları Rusiya ilə birbaşa münaqişə ehtimalını dilə gətiriblər. NATO-nun baş katibi Mark Rutte da bu yaxınlarda Rusiyanın növbəti hədəfi bizik deyib. O, NATO üzvlərinin müdafiə xərclərini artırmağa ya da rus dili kurslarına yazılmağa çağırırdı. Bu ritorika təkcə Brüsseldə deyil, Berlin, Varşava və Kopenhagendə də əks-səda doğurub. Danimarka kəşfiyyatı, Almaniya və Polşa generalları Rusiyanın NATO-ya qarşı müharibəyə hazırlaşması barədə açıqlamalar veriblər. Britaniyanın Moskva və Kiyevdə keçmiş ataşesi John Foreman Azadlıq Radiosuna deyib ki, Rusiyanın bunu istəməsinə aid bir dəlil yoxdur. Stat: Məncə bir çox siyasətçilər və hərbçilər Rusiya təhdidi spektrindən daha prozaik səbəblər üçün yararlanırlar. Rutte NATO üzvlərinin xərclənmə öhdəliklərini əməl etməyə həvəsləndirmək istəyir. Polşalılar öz ərazilərində daha çox NATO qüvvəsi istəyirlər. Bəzi skeptiklər isə Rusiyanın 4 ilə yaxında gedən müharibədə Ukraynanı zəbt edə bilməməsini nümunə gətirir. Finlandiya Beynəlxalq Məsələlər İnstitutundan Timo Tamiko deyir ki, Rusiya indiki məqamda NATO-ya hücum edəcək gücdə deyil. Lakin digər bir məqam Vladimir Putinin hakimiyyətdə qalmasının xarici təhdiddən asılı olmasıdır. Bu isə o deməkdir ki, uzun müddətli perspektivdə hansısa birbaşa hərbi provokasiya da mümkündür, xüsusilə əgər Ukraynada müharibə dondurularsa. Bəzilər isə bunun artıq baş verməkdə olduğunu deyirlər. Avropa Xarici Əlaqələr Şurasının dekabrın 18-də yaydığı hesabatda Estoniyaya birbaşa hücum qorxusundan söz açılır. Estoniyanı kiçik, müdafiəsiz ölkə kimi təsvir edən hesabat Amerikanın da başının yerli siyasətə qarışması səbəbindən Avropanın müdafiəsində iştirakını azaldacağından narahatdılar. 2016-cı ildə keçirilmiş bir hərbi təlim Rusiyanın Estoniya paytaxtını 60 saat ərzində tuta biləcəyini proqnozlaşdırmışdı. Amma o da deyilir ki, Ukrayna müharibəsindən sonra Rusiyaya yenidən silahlanmağa 5-10 il lazımdır. Rusiya Xarici İşlər Nazirliyinin müavini Sergey Ryabkov dekabrın 22-sində deyib ki, ölkəsi Avropaya qarşı hərbi məqsədlər güdmür və buna aid hüquqi öhdəlik götürməyə hazırdılar. Lakin 1994-cü il Ukrayna sərhədlərini hörmət edəcəyi ilə bağlı imzaladığı memorandumu 4 ildir pozan Rusiyanı Qərbin ciddiyə alması mümkün görünmür. Çünki hər şey bir kişidən asılıdır. Bilirik ki, Rusiya demokratik ölkə deyil. Vladimir Putin NATO üzvü olan yaxud olmayan Avropa ölkəsinə hücum etmək qərarı verə bilər. Rusiya Müdafiə və Təhlükəsizlik Təhlili Mərkəzindən Elizabeth Brau elə bu səbəbdən Avropa liderlərinin arxayın olmaq istəmədiyini deyir. Çünki bu, sabah da 10 il sonra da baş verə bilər və ya heç baş verməyə də bilər.